Biz həqiqətən imama bağlıyıq. Allah Quranda Al-İmran surəsinin sonuncu ayəsində belə buyurur: "Ey iman gətirənlər! Səbr edin, dözümlü olun, rabitə qurun və Allahdan qorxun ki, bəlkə necət tapasız." Əgər səadət yolunu tapmaq və xilas olmaq istəyirsinizsə, yolu bu dörd kəlimədədir. Isbiru. Yəni səbr əhlindən olun. Sabiru. Yəni din düşməninin qarşısından qaçmayın, sabit qalın, müqavimət göstərin. Üçüncü əmr isə bu sualın cavabıdır. Rabitu. Rabitə gurun, yəni bağlanın. Rabt burada sırf irtibat qurmaq deyil. Məsələn, biz sənə bağlayıq cümləsinin fars və ərəb variantları arasında fərqlər var. Məsələn, mənim əlim stuldadır. Biz farsə deyə bilərik ki, mənim əlim stulla irtibatdadır. Quranın dediyi irtibat isə bu deyil. İrtibat yəni nə? Bu çox möhkəm bağlılıq deməkdir. Biz gərək İmam Zamanla çox möhkəm bağlı olaq. Əcəlləllahu təala fərəcəhu şərif. Onun xüsusi nəzərini cəlb edən yollarla, o həzrətin mübarək nurundan faydalanaraq, məxsusən də o həzrətin qeybəti dövründə daha çox faydalanmalıyıq. Məhz bu yolla insan İmam zamanla ən möhkəm şəkildə bağlı olar. İnsan unutmamalıdır ki, onun imamı var. Xoş o kəslərin halına ki, gündə 50 dəfə öz imamını xatırlıyar. Bu, qəlbən bağlanmaqdır. Məhz bucür qəlbən bağlanma və xatırlamanın əhəmiyyəti var. Əgər qəlbən yad etsən, digər vəsfillər özü ard-arda gələcəkdir.